أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Biz onları 12 nəslə, ümmətə böldük. Qövmü Musadan su istədikdə, biz ona əsanla daşa vur deyə vəhy etdik. Ondan 12 çeşmə qaynayıb çıxdı. Hər qəbilə özünün su içəcəyi yeri bildi. Biz onların üstünə buludla kölgə saldıq. Onlara manna və bildirçin endirdik. Özlərinə də sizə ruzi kimi verdiyimiz pak şeylərdən yeyin dedik. Onlar bizə zülm etmədilər, ancaq özləri özlərinə zülm etdilər.